Alman mədəniyyəti. Bax, kafedir, heç bir işçisi yoxdur. Kafenin içində hər cür, nə bilim, bal, marojna, düzdür, marojna qəpiyə atmaq lazımdır. Amma kafenin, düzdür, qapısı bağlıdır. Aha, bax belə növbənöv burada da var pivə. 5,4 faizli pivəsi, nə bilim, ha, limonadlar, müxtəlif növ. Sonra belə uşaqlar üçün pşonkalar, yumurtalar, şirniyyatlar. Mən də bir dənə bundan götürəcəm. Qiyməti də kofe. Qiyməti də burada yazılıb. Deməli, bu pivələr 2 avrodur. Mən 5 avronu da atacam onun üçün. Boyda ləzzətdir, limonlu pivə 2,8 faizdir. Baldır, bal. Birini içdim, indi bu birisini açıram. Avronu da verdim böyle. Hələ 1 avro da artıq. Halal xoşlar olsun. Kassanın da içi dolu.